təbii ki, bütün Azərbaycan xalqının fikri yekdildir. Bu məsələ ilə bağlı ümumiyyətlə başqa cür düşünmək olmaz. Həstə mən bugün Azərbaycanlı, əslən Azərbaycanlı olmayan bizim bir idmançımızın, Maria xanım Stadnikin fikrini də deməli, oxudum sosial şəbəkədə, hətta onu paylaşdım da. Hətta deməli, sonradan Azərbaycan vətəndaşlığımı qəbul etmiş, vicdanlı, dürüst, Azərbaycanı sevən Ukraynalı bir xanım belə Qarabağ qazilərinə qarşı bu dəhşətli rüsvayçılığa etiraz edirsə, bizim Azərbaycan, biz Azərbaycanların bu məsələ ilə bağlı hansı fikir ola bilər ki, bu rüsvayçılıqdır, bu rəzalətdir, bu Azərbaycan xalqının mənliyini tapdalamaqdır. Bugün Sokarın qoçu dəstələrinin zor işlətdiyi, döydüyü, yaraladığı həmin qazilər öz sağlamlıqlarını, öz bədənlərinin bir parçasını, əllərini, ayaqlarını, qollarını onlar Qarabağ torpağına təhsil veriblər, Qarabağ torpağında qurban veriblər. Onlar həyatlarını, səhhətlərini, sağlamlıqlarını bizim üçün, bizim balalarımız üçün, bizim bu torpaqda rahat yaşamağımız üçün fəda ediblər. Və o insanlar bu ölkənin vətəndaşlarının hamısından çox bu ölkənin sərvətlərindən faydalanmaq haqqına malik olan insanlardır. Bu ölkənin ən hörmətli insanları, ən ləyaqətli insanları, ən çox rəğbətə, hörmətə və ən yaxşı, ən üstün rifaha layiq olan insanları məhz o insanlardır. Qarabağ qaziləridir, şəhid ailələridir, canlarını vətən yolunda qurban verən şəhidlərimizin övladlarıdır, valideynləridir, ailə, deməli, xanımlarıdır. Və biz bugün Qarabağ qazilərini qarşı dəhşətli bir hadisənin şahidi oluruq. Birincisi, Sokar niyə qoçu dəstələri saxlasın? Sokar Azərbaycan dövlət neft şirkətidir və Azərbaycan dövlətinin Azərbaycan neftindən neftin satışından qazandığı milyardları talayan, özü isə müflis duruma düşmüş bir şirkətdir. Bugün Sokarın rəhbərləri bu boyda milyardlara sərəncam verdikləri haqda, bu boyda neft sərvətlərinə sərəncam verdikləri halda nə üçün müflis duruma düşməklərinin hesabatını verməlidirlər bu xalqa və onun xəcalətini yaşamalıdırlar. Bugün Sokar rəhbəri Rövnəq Abdullayev oğlunun hər biri 2 milyon yarım olan saat kolleksiyasının xəcalətini yaşamalıdır və Azərbaycan xalqının qarşısına çıxıb Azərbaycan xalqından üzr istəməlidir buna görə. Bunun qarşılığında Sokarı 10 milyard dollardan çox borclandırdıqları halda dövlət büdcəsinə yardım etməliyə, dövlət büdcəsini formalaşdırmalı olduqları halda büdcədən qatat saldıqları halda idarə rəislərinin hər birinin ailəsinin xarici 16-17 villasının olması təsdiq olunduğu halda Sokar prezidenti oğlunun saat rüsvayçılığı bütün dünyanı heyrətə saldığı bir halda kim Sokara bu haqqı verib ki, qoçu dəstələri saxlasın və o qoçu dəstələri ilə bu ölkənin ən şərəfli, ən ləyaqətli kəsimini bu ölkə uğrunda, bu vətən uğrunda, bu torpaq uğrunda canını fəda etmiş, sağlamlığını, səhhətini itirmiş insanları bu boyda bu şəkildə aşağılasın. Qazinin məyər bir ev haqqı yoxdur mu? Necə olur ki, Azərbaycanın bütün məmurlarının hər birinin onlarla villa haqqı olur, onlarla mülk haqqı olur. O, hər birinin milyonluq dəyəri, milyonluq olan şəhərin mərkəzində ən bahalı deməli, ərazilərdə villaları, villalara sahib olma haqqı olur. Onlarla, yüzlərlə obyekt sahibi olmaq, biznes şəbəkəsi, biznes imperiyası sahibi olmaq haqqı olur. Ancaq canını Qarabağ uğrunda qurban verən qazinin bir ev haqqı olmur. O qazinin yaşı artıq 50-ni haqlayır. Çünki 92-93-cü illərdə Qarabağ döyüşlərində savaşan insanlar o zaman gənc idilər. İndi artıq onlar haradasa orta yaşlarındadır. Və 50 yaşına çatmış bir qazi bugün qazinin özünə ev tikmək istəməsi bu qədər mi qəbahətdir? Bu qədər mi böyük cinayətdir ki, parlamentdən sədalar gəlir ki, onlar orada qanunsuz ev tikirlər? Necə olur nazirlərin, deputatların, komitə sədirlərinin, məmurların, Sokarın rəhbərində təmsil olan insanların, Sokarda hətta adi şöbə rəisi işləyən insanların özlərinə dəyər milyonlar tikdirdikləri dəyəri milyonlar olan villalar qanunu olur, amma Qarabağ qazisinin özünə qaralanmaq istədiyi bir koma qanunsuz olur. Mən bilirsiniz, söz tapa bilmirəm. Yəni, burada emosiyalarımı cilovluya da bilmirəm və söz tapa bilmirəm. İfadə edəm ki, bu addım Azərbaycan xalqına qarşı necə böyük bir necə deyil, aşağılıqdır, necə böyük bir rəzalətdir. Bu addımla Azərbaycan hakimiyyəti Azərbaycan xalqını heçə saydığını sübut edir. Bu xalqın dəyərlərinə tüpürdüyünü sübut edir.
edir. Bu xalqın mənəviyyatını heç görməzdən gəldiyini sübut edir. Qazilər bütün ölkələrin, xalqların ən ləyaqətli, ən qürurlu insanlarıdır, ən çox sevilən insanlarıdır. Türkiyədə siz qazilərə olan münasibətə baxın, şəhid ailələrinə olan münasibətə baxın. Onlar məclisə daxil olanda məclisdə insanlar ayağa dururlar. Çünki bu insanlar öz həyatlarını, səhhətlərini vətən uğrunda fəda edən insanlardır. Ölkənin ən şərəfli insanlarıdır, ən üstün dəyərə layiq olan insanlarıdır. Biz isə Qarabağ qazilərini mənşəyə məlum olmayan, kökü məlum olmayan, harda maliyyələşməsi məlum olmayan sokar qoçularının ayağına verib onları böldürməsinə biganəliklə yanaşırıq. Bu sadəcə olaraq bir rəzalətdir və mən hesab edirəm ki, bu artıq elə bir həddi ki, bundan o tərəfə susmaq bizim öz bir millət olaraq, bir xalq olaraq özümüzün o özümüzə verdiyimiz dəyəri, özümüzün o ləyaqət hissimizi sorğuluyur. Ona görə mən Azərbaycan xalqını buna etiraza səsləyirəm. Hər kəs etiraz etməlidir. Bacardığı formada etiraz etməlidir və bu rüsvayçılıq durdurulmalıdır. Sokarın baş kəsənləri, sokarın qanunsuz silahlı dəstələri tərk silah edilməlidir və onu yaradan insanlar ən ağır formada cinayət məsuliyyətinə cəlb olunmalıdırlar, cəzalandırılmalıdır. Eyni zamanda sokardan Azərbaycan xalqının sərvətlərini taladığına görə məsuliyyət sorulmalıdır. Rövnəq Abdullayevdən oğlunun saatlarına görə məsuliyyət tələb edilməlidir. Bunlar baş verməyincə mənə elə gəlir bizim heç birimizin dövləti bunu etməyə məcbur etməyincə mənə elə gəlir bizim heç birimizin özümüzü həqiqi mənada vətəndaş adlandırma haqqımız yoxdur. Çünki faktiki olaraq burada artıq bizim vətəndaş kimliyimizə qarşı bir təhdid var, bir həqarət var.